Salam, Real Interview efirdədir. Dekabr ayının 14-dən 19-una qədər UNESCO-nun qeyri-maddi mədəni irsin qorunması üzrə hökumətlərarası komitəsinin 15-ci iclası keçirildi və bu iclasda Azərbaycan üzrə çox mühüm qərarlar qəbul edildi. Biz də Real TV olaraq bu qərarları mütəmadi olaraq diqqət mərkəzində saxladıq və hazırda biz iclasın yekunları ilə bağlı və ümumiyyətlə Azərbaycan UNESCO əlaqələri ilə bağlı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvazadə ilə söhbət edəcəyik. Vasif müəllim, hər vaxtınız xeyir. Sağ olun. Vasif müəllim, bu iclasın yekunları barədə gəlin danışaq. Yəni, nar mədəniyyəti, nar bayramı qeyd etmişdiniz, miniatür sənəti. Və ümumiyyətlə, bu iclasın yekunları Azərbaycan üçün nələri verdi yekunda və perspektivdə nələr gözlənilir? Təşəkkür edirəm, Kəmran müəllim. Artıq bir neçə gündür cəmiyyətdə sevinc var məhz bu tarixi qərarlarla bağlı. Bilirsiniz ki, UNESCO-nun Qeyri-Maddi Mədəni İrsin üzrə Hökumətlərarası Komitəsi təşkilatının 2003-cü il konvensiyasının icrasını təmin edir. Və bu 2003-cü il konvensiya məhz Qeyri-Maddi Mədəni İrsin qorunması ilə bağlıdır. Azərbaycan da bu komitənin üzvüdür, 2018-ci ildən komitənin üzvüdür və 2010-14-cü illərdə də komitənin üzvü olub və ikinci dəfə artıq biz komitədə fəaliyyət göstəririk. Bu da bizim üstünlüyümüz və bizə olan ehtimaldır. Çünki bu 2018 seçkilərində komitəyə Azərbaycan çox yüksək səslə ikinci dəfə burası seçilmişdir. Komitənin ümumi müzakirələrində bilirsiniz Azərbaycanla bağlı nar bayramı və mədəniyyəti, ənənəsi, eyni zamanda miniatür sənəti UNESCO tərəfindən bəşəriyyətin qeyri-maddi mədəni irsi elan edilmişdir. Bu tarixi qərarlardır. Bunun artıq biz cəmiyyətdə bir neçə dəfə əhəmiyyəti var demişik. Ümumi olaraq komitə 14-dən 19-una kimi davam etdi və 42 nominasiyaya baxdı. Bu 42 nominasiyadan 32-si qəbul olundu. Bunun 29-u bəşəriyyətin qeyri-maddi mədəni irsinin reprezentativ siyahısına daxil edildi. 3-ü isə təcili qorunma siyahısına daxil edildi. Biz də həmin 29-dan 2-si məhz Azərbaycana aiddir. Eyni zamanda orada müxtəlif digər məsələlər, həm illik hesabatlar, ölkələrin təcili qorumaya verdiyi belə deyək, nominasiyaların hesabatları, 5-illik hesabatları təqdim olundu. Yaxşı nümunələr adı altında, təcrübələr adı altında digər fayllara baxıldı və qeyri-maddi mədəni irsin qorunması ilə bağlı müxtəlif ölkələrin yardım olunması məsələsinə də toxunuldu. Və bunlarla bağlı müxtəlif qərarlar qəbul olunur. Tək bunlar bu məsələlər deyil, eyni zamanda orada prosedural məsələlər də müzakirə olunur ki, konvensiyanın həyata keçirilməsi üçün uyğun metodologiyanın formalaşdırılması, təlimatın formalaşdırılması və ölkələrin bu prosesdə fəallığın artırılması, eyni zamanda çoxmillətli fəaliyyət diqqətinin artırılması, çünki bir növ konvensiyanın ruhuna uyğunluğu, əməkdaşlığı təşviq edir. Bu kontekstdə də müxtəlif qərarlar qəbul olunur. Təbii ki, bizim ölkəyə gəldikdə bizimlə bağlı qərar qəbul olunanda bununla bağlı biz qeyd elədik. Tək miniatür sənəti ilə bağlı öncədən Ermənistan tərəfinin etirazı olmuşdu. Məhz qərar qəbul olunandan bir gün sonra da Ermənistan tərəfinin bu mövzuya qayıdaraq yenidən Azərbaycana qarşı belə deyək. Hətta yenə də bunu qaldırdılar. Bəli, təxribat xarakterli çıxışı oldu. Onların da argumentləri absurd argumentlərdir. Güya ki, Qarabağda xristiyan miniatürlüyü var və onun Azərbaycana aidiyyatı yoxdur. Bu, təbii ki, beynəlxalq hüquqa ziddir. Azərbaycan ərazi bütövlüyünə, suverenliyinə, beynəlxalq hüquqda tanınmış Azərbaycanın belə deyək, hüquqlarına zidd olan bir addım idi. Bununla bağlı Azərbaycan tərəfinin layiqli cavabı olub və bu birinci dəfə deyil, artıq biz bununla 15-ci dəfədir hər il demək olar qarşılaşırıq və nəticə etibarilə bu qərarların hər biri Azərbaycan xalqının marağı və mənafiyinə uyğun qərar qəbul olmuşdur. Vasif müəllim, çox qısa istərdim Şuşa və ümumiyyətlə işğaldan azad edilmiş ərazilərdəki qeyri-maddi mədəni irsimizin gələcəkdə UNESCO-nun müvafiq siyahılarına salınması ilə bağlı hansı işlərin aparılmasını söyləyəsiniz. Çünki mütəmadi olaraq mətbuatda da getdi məlumatlar ki, müəyyən mərhələli bir proses başlayacaq Şuşa ilə bağlı. Orada danışıldı mı bu barədə, bu komitənin iclasında? Xeyr, çünki bu komitənin mövzusu deyil. Nəyə görə? Çünki UNESCO-nun mədəni irslə bağlı, qorunma mexanizmlərlə bağlı iki mühüm konvensiyası var. Bir, dünya irsi konvensiyasıdır ki, bu konvensiya 1972-ci ildə qəbul olunur və daha çox maddi irsə şamil olunur. Bir də qeyri-maddi irs 2003, necə ki, bu komitəyə aiddir. Ona görə Şuşa ilə bağlı məsələlər əsasən maddi irslə bağlı olduğuna görə, abidələrlə bağlı olduğuna görə daha çox 72-ci il konvensiyasına uyğun gəlir. Bu istiqamətdə də təbii ki, bildiyiniz kimi biz cəmiyyətdə bir neçə dəfə məlumat vermişik. Burada bizim
planımız Şuşa Tarix Memarlıq Qoruğunun 1977-ci ildə ulu öndərin qərarı ilə bilirsiniz bu qoruq yaradılıb. UNESCO'nun dünya irsi siyahısına təqdim olunmasını təmin etməkdir. Bu da ki, bunun da əsaslarımız var. Çünki 2001-ci ildə Azərbaycan Şuşa Memarlıq Qoruğunu, Şuşanın tarixi mərkəzini UNESCO'nun dünya irsinin ilkin siyahısına təqdim edib. Artıq ki, onun bazası artıq mövcuddur. Və hesab edir ki, növbəti mərhələdə bu bizim üçün prioritet olacaq. Bununla yanaşı Şuşa ilə, yəni Şuşanı biz UNESCO ilə əlaqələndirsək, Şuşanı biz Azərbaycanın mədəni sənaye mərkəzi kimi görürük. Onun mədəni potensialını, Azərbaycan mədəniyyət sənayesinin mərkəzi kimi görünür. Bu da 2005-ci il UNESCO'nun Mədəni Özünün İfadə Müxtəlifliyinin Qorunması Konvensiyası və ondan irəli gələn layihə və fəaliyyətlərə uyğun gəlir. Eyni zamanda biz gələcəkdə Şuşanı UNESCO'nun musiqi kateqoriyası üzrə yaradıcı şəhər siyahısına təqdim etməyi düşünürük. Bu da təbii ki, bir ayrı bir istiqamətdir. Bu da yaradıcılığı dəstəkləyən bir istiqamətdir. Ümumiyyətlə, planlar genişdir. Hesab edir ki, növbəti mərhələdə biz bununla bağlı atacağımız adımlar barədə ictimaiyyətə konkret məlumat verəcəyik. Aha. Vasif müəllim, ümumiyyətlə, Azərbaycan-UNESCO əlaqələrinə də gəlin toxunaq. Elə verilişimizin istiqamətlərindən biri də budur. 15 element səhifləmirəmsə bugünə qədər qəbul olunub. Burada biz xüsusilə əlbəttə ki, Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun rəhbəri Mehriban xanım Əliyevanın təbii ki, böyük işlərini göstəririk və Mədəniyyət Nazirinin apardığı mütəmadi bu mədəni siyasəti qeyd edirik. Bax, bunların kontekstində bu elementlərin qəbul edilməsi və hər bir elementin siz qeyd etdiniz verilişdən öncə öz məqamı var, onun arxasında bir əsas dayanır. Gəlin, qısa da olsa həmin o elementlərə qayıdaq. Məsəl üçün, Dədə Qorqudu deyək, tutaq ki, nə bilim, Lavaşı deyək, ya başqa elementləri deyək. Siz çox maraqlı məqama toxundunuz. Çünki bu, biz bir növ bu prosesin tarixini ekskursiya etməli olacaq. Bəli. Təbii ki, burada hörmətli birinci vitse-prezidentimiz, UNESCO-nun xoşməramlı səfiri Mehriban xanım Əliyevanın müstəsna rolu, əvəzsiz dəstəyi və qayğısı xüsusi qeyd olunmalıdır. Məhz onun bu məsələyə verdiyi önəm və dəyər nəticəsində həm cəmiyyətimizin özündə mədəni irsə, xalq yaradıcılığına böyük dəyər verilir. Eyni zamanda beynəlxalq miqyasda Azərbaycanın yanaşmasına xüsusi bir münasibət biz hiss edirik. Bunun da təbii bir neçə səbəbləri var. Birinci səbəb Azərbaycan xalqının mənəvi, mədəni zənginliyi və potensialı, tarixə söykənən zənginliyi. Eyni zamanda burada dövlətin, Azərbaycan hökumətinin başda hörmətli prezidentimiz Cənab İlham Əliyev olmaqla mədəniyyətə olan münasibət tək Azərbaycan daxilində yox, dünya miqyasında ümumbəşəri dəyərlərə və mədəniyyətə olan münasibətindən irəli gəlir ki, bu harmonik şəkildə uzlaşanda təbii ki, burada çox maraqlı və vacib uğurlar əldə oluna bilər. Bu istiqamətdə də Azərbaycanın 15 qeyri-maddi mədəni irs nümunəsi bugün UNESCO-nun müvafiq siyahısında yer alır, məhz qeyri-maddi irs kontekstində. Birinci, bilirsiniz ki, muğam sənətimiz ümumbəşəri irs elan olunub. 2000, hətta 2000, ondan öncə, konvensiya olmadan öncə bu bəşəriyyətin şah əsəri elan olunub UNESCO tərəfindən. Daha sonra konvensiya Azərbaycan qoşulandan sonra 2007-ci ildə və 2008-ci ildə avtomatik olaraq muğam sənəti qeyri-maddi mədəni irsin reprezentativ siyahısına daxil edilmişdir. Nəyə görə muğam sənəti ilk olaraq? Çünki muğam Azərbaycan xalqının tək musiqisi deyil, eyni zamanda Azərbaycan xalqının keçmişdən gələn səsidir. Onun tarixinə, mənəviyyatına, onun düşüncəsinə, fəlsəfəsinə söykənən bir səsidir. O səs keçmişdən gələr və o səsi bugün Azərbaycan UNESCO səviyyəsində tanıdır. Muğamdan sonra bilirsiniz ki, 2009-cu ildə Novruz bayramı ilə aşıq sənəti UNESCO siyahısına daxil edilmişdir. Novruz bayramı bilirsiniz ki, çox millətli mədəni irs nümunəsi kimi UNESCO siyahısına daxil edilib. Bu da bu coğrafiyanın, Azərbaycanın mədəni coğrafiyasının və Azərbaycanın qonşu ölkələrinin birlikdə təqdim etdiyi mədəni irs nümunəsi olmuşdur ki, bu da bizim ənənələrimizə söykənir. Biz ənənələrimizi, dəyərlərimizi, xalqımızın keçmişindən gələn o vərdişlərini dünyaya nümayiş etdirmək istəyirdik ki, Novruz bayramı formatında bunu biz dünyaya təqdim edə bildik. Aşıq sənəti bilirsiniz ki, bizim qəhrəmanlıq simvollarımız sayılır, bizim dastanlarımızda xüsusi yer alır. Koroğlu dastanında və digər dastanlarda aşıq sənətimiz xüsusi yer alır və bizim qəhrəmanlığımızı tərənnüm edir. Ondan sonra 2010-cu ildə bilirsiniz, xalça sənətimiz UNESCO siyahısına daxil edilib və xalça sənətimiz də dəyərini, əhəmiyyətini artıq açıqlamaya ehtiyac yoxdur. Bu bizim doğulduğumuzdan son mənzili yola salınmadan kimi dövrümüzü əhatə edir. Bilirsiniz ki, biz xalçaya, Azərbaycan xalqının xalçaya münasibəti,
tək bir aksesuar kimi deyil. Bu bir növ bizim həyatımızı əhatə edən və onun üzərində olan elementlərin, simvolların bizim xalqımızın tarixini və mənəviyyatını əks etdirən bizim kimliyimiz deyək, kimliyimizdir. Yəni bizimlə birlikdə yaşayan bir mədəni irs, yaradıcılıq nümunəsidir. Lakin bilirsiniz, bunların hər biri UNESCO-ya təqdim olunan zaman paralel olaraq biz Ermənistan tərəfi ilə də mübarizə aparmışıq. Xalça 2010-cu ildə təqdim olunan vaxtda Ermənistan tərəfi xaç daşlarını xaçkarları UNESCO-ya təqdim etmişdilər. Və onların da xaçkarlar anlayışı bu coğrafiyada harada xaç daşı var, bu Ermənistana aiddir, erməni xalqına aiddir fikri irəli sürülürdü ki, Azərbaycan tərəfinin o vaxt Keniyada gedən müzakirələrdə apardığı mübarizə bunu Ermənistan Respublikası çərçivəsində məhdudlaşdırmağa nail ola bilmişdi. 2012-ci ildə tar sənətimiz UNESCO siyahısına daxil edilib və o da asan daxil edilib. Tar sənəti də bizim mənəviyyatımızı, mədəniyyətimizi göstərən amillərdən biridir. Bilirsiniz ki, Sadıqcan tar sənətini yeni bir element kimi yenilik gətirmişdir. Azərbaycan sənətinə onları yenilik gətirmişdir və məhz o kontekstdə də təqdim olması bizim üçün önəm kəsb eləyirdi. Çox maraqlıdır, tar 2012-ci ildə təqdim olunan zaman Baltik ölkələrindən biri Azərbaycana qarşı çıxış etmişdir. Yəni, gözlənilməz hadisələr də həmin anda olur. Nə səbəbə çıxış etmişdir, Vasif müəllim? Bilirsiniz, bunu tar sənətinin region ölkələri ilə niyə vermədiyimizi sorğulamışdılar. Halbuki həmin region ölkələri ilə, yəni bizim qonşu ölkələrlə haradakı tar sənəti inkişaf edib orada var. Biz artıq onlarla anlaşmışdıq və bu müzakirələr bizim üçün artıq bağlı idi. Amma Baltik ölkələrindən biri bu məsələni qaldırdı. Hesab edir ki, burada Ermənistan tərəfinin bir rolu var idi. Çox maraqlı məsələni, bir çox maraqlı məqamlar baş verib. Bəli, Parisdə idi həmin vaxtda iclas. 2013-cü ildə birisi tarixi hadisə baş verib. Məhz UNESCO-nun qeyri-maddi mədəni irsin hökumətlərarası komitəsi Bakıda keçirilib. O vaxt nar həmin komitənin simvolu idi və biz Çövkən Qarabağ at üstü oyunu adı altında UNESCO-nun siyahısına təqdim edə bildik, ona nail ola bildik təcili qorunma siyahısına. Çox maraqlı nəyə görə Çövkən Qarabağ at üstü oyunu və nəyə görə təcili qorunma siyahısına? Bax, o təcili qorunma ifadəsi siz işlədiksiniz, onu bir az dərdə açarsınız. Bilirsiniz, Çövkən Qarabağ at üstü oyunu Qarabağ xalqına, Qarabağ əhalisinə, Qarabağda yaşayan insanlara xas bir ənənədir. Cıdır düzündə bu bayram şəklində qeyd olunmuşdur uzun illər və məhz oradan insanların məcburi şəkildən qovulduqdan sonra o ənənəni həmin ruhda, həmin mühitdə yaşaya bilmədiklərinə görə biz bunu təcili qorunma zərurətini irəli sürmüşdük və UNESCO tərəfindən qəbul olunmuşdu. Orada çox maraqlı gedişlər olmuşdu. İndi mən təfərrüata varmaq istəmərəm, amma 2013 bu təcili qorunma siyasının bir özəlliyi var ki, təqdim etdiyiniz mədəni nümunə haqqında 5 ildən sonra hesabat verməlisiniz. Onu qorumaqla bağlı nə işlər edilmiş? Belə bir qayda var orada. Bəli, bəli. Və biz 2018-ci ildə Çövkən Qarabağ atışı ilə bağlı hesabat verdikdə, orada Dağlıq Qarabağdan zorla qovulmuş məcburi köçkünlərimizin müsahibələrinə geniş yer verdik və orada bütün işğalçılıq vaxtları, o insanların yaşadığı və mədəni özünün ifadə formalarını yaşada bilməmələri və onların mədəni hüquqlarının pozulması ilə bağlı faktlar həmin hesabata daxil edildi və həmin hesabatla bağlı toplantı o vaxt Mavriki-də keçirilirdi və Ermənistan tərəfinin geniş etirazına səbəb olmuşdur. Baxmayaraq, bütün bu mübahisələrin sonunda hesabat olduğu kimi Azərbaycan xeyrinə qəbul olunmuşdur. 2014-cü ildə bilirsiniz, Kəlağay sənəti UNESCO tərəfindən Azərbaycan mədəni irsi kimi qəbul olundu. Kəlağay sənəti bizim xanımlarımıza aid olan bir mədəni irs nümunəsidir. Bu bizim ləyaqətimizi, mənəviyyatımızı, xanımların özünə məxsusluğu və dəyərini göstərən bir element kimi qəbul edilmişdir. Lakin buna paralel olaraq 2014-cü ildə biz Ermənistanın UNESCO-ya təqdim etdiyi lavaş fəaliyyəti mübarizə aparmışdı. O vaxt Ermənistan tərəfi lavaşı, çörəyi, erməni çörəyi kimi təqdim etmişdi. Orada geniş müzakirə, mübahisələr, belə deyək, hətta çətin nüanslar da var o məsələlərin. Biz nail ola bildik ki, bu Ermənistan ərazisində sözü ilə əvəzləndi. Erməni çörəyi yox, Ermənistan ərazisində. Bu da bizim argumentimiz ondan ibarətdir ki, Ermənistan ərazisində tək bu ermənilərə aid deyil. Orada illər boyu Azərbaycanlılar yaşayıb vaxtı ilə bu ənənələr bir-birinə keçə bilər. Bu faktı da biz orada sübut edirə bilmişdik. 2015-ci ildə Namibiyada keçirilən toplantıda Lahıç miskərlik sənət nümunəmiz. Çox vacib bir məqamdır bu da tərəfindən Azərbaycan mədəni irsi kimi, ümumbəşəri irs kimi qəbul edilmişdir. Bunun da dəyəri nədədir bizim üçün? Çünki biz burada təkcə konvensiyanın məqsədi tək bu irsi qorumaq deyil, eyni zamanda orada icmanın və sosial mühiti zənginləşdirməkdən ibarətdir.
Biz hiss edirdik ki, lahıc ərazisində müəyyən çətinliklər var. Yəni, sosial çətinliklər fonunda insanların oradan iqtisadi səbəblərdən tərk etməsi və s. belə bir faktor var idi. Və biz lahıcın misgərlik sənətinin, məhz lahıcı xas olan bu ənənəvi sənətin dünya səviyyəsində tanınması məqsədilə və ona orada yaşayan insanların, sənətkarların marağını artırmaq, üstəgəl, ora gələcək turistlərin bu misgərlik sənət nümunələrini alması üçün, marağı artırmaq üçün bir növ misgərlik sənətini brendləşdirmək, dünya səviyyəsini brendləşdirmək məqsədilə biz onu UNESCO-ya təqdim etmişdik və bu da yüksək səviyyədə qəbul olunub. Bugün də hesab edir ki, lahıcda yaşayan insanlar pandemiyadan öncəki dövrdə və ümid edirik pandemiyadan sonra bu ənənənin, brendin onlara verdiyi imkanlardan faydalana bilirlər. 2016-cı ildə bilirsiniz ki, Azərbaycan, Türkiyə, İran və Qazaxıstanla birgə lavaş, tək lavaş yox, çörək bişirmə mədəniyyətini UNESCO-ya təqdim etmişdir və bununla Azərbaycan bizə qarşı olan ölkəyə bir mesaj verirdi ki, biz çörəyi paylaşan xalqıq, biz çörəyi paylaşırıq, çörək mədəniyyəti hansısa xalqın özünə məxsus ola bilməz. Bu, bütün xalqlar arasında paylaşılmalı. Bizim ənənələrimizdə də... Yəni, qonağı da çörəklə qarşı olurlar, milli çörəklə. Ənənələrimizdə də bilirsiniz ki, dostluqda, münasibətdə dəyər anlayışı, duz çörək anlayışı var. Bu da oradan qaynaqlar. Bu kontekstdə biz xalqımızın o mərdlik və o dostluq simvolu olan bu çörək ənənəsini paylaşılan bir mədəniyyət kimi UNESCO-ya təqdim etmişdik. 2017-ci ildə Koreyada gedən müzakirələrdə bilirsiniz ki, dolma pişirmə mədəniyyəti və kəmança sənətimiz, kəmança İranla birlikdə təqdim olunmuşdur. Dolma isə məhz Azərbaycan mədəni irs nümunəsi kimi UNESCO-ya təqdim olunmuşdur. Açığın deyim, Koreyada baş verən toplantıda böyük belə bir münaqişə də yarandı. Ermənistan nümayəndə heyəti ilə Azərbaycan nümayəndə heyəti arasında ciddi problemlər çıxdı. Ermənistan tərəfi orada özünü çox belə arzulunmaz səviyyədə tək Azərbaycan üçün yox, bütün iştirakçılar üçün apardı və məhz iclasın sədri tərəfindən onlara belə bir irad da tutuldu bu məsələ ilə bağlı. Amma nəticə etibarilə bütün bu qərarlar Azərbaycan xeyrinə qəbul olundu. 2018-ci ildə bizim Dədə Qorqud eposumuz və Naxçıvan yallısı UNESCO siyahısına qəbul olundu. Dədə Qorqud eposu nəyə görə Azərbaycan tərəfi UNESCO-ya təqdim edib? Ona görə ki, Dədə Qorqud eposunda bir mərdlik, qəhrəmanlıq, qadına hörmət, böyüyə hörmət, bütün bu elementlər Azərbaycan xalqının dəyərləri kimi təqdim olunmuşdur. Və biz bu dəyərləri əslində UNESCO-ya təqdim edirik. Biz bu dəyərləri daşıyan bir xalqı. Bununla biz öz mədəni coğrafiyamızı, dəyərlərimizin tarixini, dəyərlərimizin mənasını dünyaya tanıtmış olmuşdur. Və yallı qısa olaraq? Yallı ilə bağlı birisi Naxçıvan blokada şəraitindədir. Ermənistan tərəfinin blokadasındadır və məhz yallını biz təcili qoruma siyasına verməklə məqsədimiz bu blokadanın yaratdığı iqtisadi problemlər orada yaşayan insanların bu ənənəni layiqli şəkildə, uğurlu şəkildə yaşada bilməməsini ifadə edirdi ki, bununla da bağlı biz 2023-cü ildə açıq hesabatımız olacaq. UNESCO hesab edir ki, bu çətinliyi yaradan elementlər, blokadanın verdiyi o çətinliklər bu hesabatda da öz əksini tapa bilər. Qasım əm, təşəkkür edirik. Bax, bu son komitənin son iclasına qədər olan bir dövrü siz tamaşaçılarımıza açdınız. Yəni, məlum oldu ki, yəni təbii ki, bunu bilirdi, amma bir daha məlumat təqdim olundu ki, əlbəttə, söhbət 15 vacib elementlərin gedir. Azərbaycan xalqı üçün, Azərbaycan mədəniyyəti üçün. Bir daha təşəkkür edirik. Çox sağ olun, mənim təşəkkür edirəm. Qeyd edək ki, həm söhbətimiz Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvazadə idi. Biz Vasif Eyvazadə ilə Azərbaycan-UNESCO əlaqələrindən danışdıq. Salamat qalın.